Qax rayonundan olan Cəlov İlqar Kanal 13 vasitəsilə ölkə prezidenti İlham Əliyevdən kömək istəyib. Belə ki, 2015-ci ildə İlqarın həyətindən keçən elektrik naqillərinə baş verən qısa qapanma nəticəsində onun evi yanıb. İlqar bu hadisədən sonra Azər İşığı məhkəməyə verir, lakin məhkəmə onun xeyrinə qərar çıxarsa da heç bir qərar icra olunmur. Cəllov İlqar, Qax rayonundan gəlmişəm. İkinci qrup Qarabağ müharibəsi 50-yəm, prezidentlə qarşı. Mənim şikayətim, deməli, 2015-ci ilin martın 3-də, təqribən saat 10 radələrində Qax rayonu, Qax Mola küçəsi ev nömrə 5-də güclü yanğın hadisəsi baş vermişdir. Mənə məxsus olan evdə bütün ev yanıb kül oldu, bütün evim yanıb kül oldu. Məndən də sabahı 6-7 qonşuya ziyan deyil. Biz 100% əminiz ki, deməli, bizim günahımızdan evlər, bizim evimiz bizim günahımızdan yanmıyızdır. Ona görə də mən Bakı şəhərinə gəldim. Fövqəladə Hallar Nazirliyi Kəmaləddin müəllimi qəbul etdi və öz ərzəmi Kəmaləddin müəllimi təqdim elədi. Bir neçə gündən sonra Fövqəladə Hallar Nazirliyinin əməliyyatçılar idarəsi, bir də Ədliyyə Nazirliyinin ekspertləri Qax rayonuna gəldilər. Bir neçə saat araşdırmalar girəndən sonra aydın oldu ki, bizim evin yanmağın səbəbi Qax elektrik şəbəkəsinin vəzifəli şəxsinin səhlən kağılını yanıb. Və Fövqəladə Hallar Nazirliyi mənim əlimə qərar verdi. Ədliyyə Nazirliyinin ən güclü eksperti gəlmişdi, Azər adlı ekspert. Deməli, ekspertlər mənim evimi araşdırdılar zaman dövlətin küllü miqdarı pulun mənimsənəməsi aşkarlandı. Sentyabrın 10-u 4 gün sonra, 6 gün sonra, üzr istəyirəm, 6 gün sonra məni cənab baş prokurorun birinci maqamına, Rüstəm Məhəmməd Usubov baş prokurorluğa çağırdı. Məndən ötəri kollegi iclası çağırdı. Baş prokurorun ən böyük vəzifəli generalları kollegi iclasında iştirak edirlər. Cənab general leytenant Rüstəm Məhəmməd Usubov da mənə söz verdi ki, sağa deyən ziyan ödəniləcək. Təəssüflər olsun ki, Qax rayonu, deməli prokurorluğu 2 nəfərə cinayət açdılar. Üçüncü, əsas günahkar İlham Hüseynova cinayət açmadılar. Söhbət ona görə açmadılar ki, Qaxın elektrik şəbəkəsində milyonlarla dövlətin pulu mənəsiblər, milyonlarla, bunu ekspertlər sübut edədilər. Qaxın prokurorluğu İslam Qasımov, İlham Hüseynovdan, yəni zonanın arası İçik İdarəsinin müdüründən, əslən Qaxlıdır, Qəbələdə yerləşir o idarə. Bundan 100 min müşvət alaraq bunu cinayət məsuliyyətdən qaçırılır. Sentyabrın 30-u, 2016-cı ili, sentyabrın 30-u mənim hökm oldu. Hökm günü, yəni hərəsinə, 2 nəfərə, Azər İşığın Qax rayon vəzifəli şəxslərinə ittihamçı prokuror 4-6 ay hökm oxudu. Təəssüf sizə qeyd edirəm ki, Qax rayon sudyası Atabəy Kiçibəyov İlham Hüseynovdan 30 min manat rüşvət alandan sonra ona görə 30 min manat deyirəm ki, İlham Hüseynov madili ki, mən oradan da bunlara qaçıracağım. 30 min manat verəndən sonra bunlara 3 il icbari iş verdilər. Mən 100% əminəm ki, bu işdə Qaxın sudyası gəlir bu. Mənə 61.886 manat pul yazılıbdır dövlət səviyyəsində. Təəssüf olsun ki, mən pulu ala bilmədim. Hələ bu vəzifəli şəxslər işdən qovulmalıydı. Çox təəssüf olsun ki, bunlar yenə də işləyirlər. Mən Şəki Apellyasiya Məhkəməsini verdim. Bu yaxınlarda İlham Hüseynov, yəni zonalararası işıq idarəsi müdürü mənlə Qaxda sporlaşdı. Bana dedi ki, sən bana heç deyə bilməzsən, mənim damlı akıl olardır. Mən dedim ki, mən cənab prezidentə, Mehriban xanıma şikayət edəcəm, bir daha şikayət edəcəm. Mehriban xanıma ünvanına dilə gətirmək söyüşlərinə təhqir elədi. Mən dedim, cənab prezidentə şikayət edəcəm, cənab prezidentə də təhqir elədi. Cənab prezident, üzümə sizə tuturam, bir Qarabağ müharibəsi 50 kimi tuturam. Sizi təhqir edirlərsə, sizin həyat yoldaşınız dilə gətirmək söyüşlərinə təhqir edirlərsə, gör biz nə gündəyik, cənab prezident. Bir Qarabağ müharibəsi kimi sizdən xahiş edirəm. Hər kim çatır bu sözləri deməyə ki, mən həm də prezidentə qayıtsam, ömürlük. Sizdən xahiş edirəm ki, mənə kömək edin. Öz gücünüzü bu məmurlara göstərin. Vaxtı gəlib çatır bu məmurlara. Bu məmurlar harılıyıblar. Daha qudurublar bu məmurlar. Sizdən artıq dərəcədə xahiş edirəm. Bir daha sizə deyim ki, ekspertlər dövlətin küllü miqdarda pulunu mənim səhvimdən üstünə açdı. Söhbət 5 mindən, 10 mindən getmir. Söhbət milyonlarla puldan gedir. Bəs nəticə? Nəticə odur ki, baxan yoxdur, qardaş. Ona görə gəlmişəm Bakı şəhərinə, Kanal 13-ə üzümü tutmuşam. Mən Kanal 13 vasitəsilə cənab prezidentə müraciət edirəm ki, cənab prezident, bir daha sizdən xahiş edirəm. Mənim səsimə səs verin. İmkan verməyin ki, sizin ailənizi təhqir eləsinlər. Gör, sizi təhqir eləyirlərsə, gör, biz nə gündəyik, cənab prezident. Məni o şey ölümlə hədələyirlər daha mənə. Maddiləsən, çox qabağa geysən. Hər zaman olduğu kimi qeyd edək ki, qarşı tərəfin mövqeyini şıqlandırmağa hazırıq.